Demək olar ki, hər gün yol nəqliyyat hadisələrinin şahidi oluruq. Bunun isə müxtəlif səbəbləri var. Sürücülərdən yol hərəkəti qaydalarına əməl olunması tələb edirsə də, çox sürücülər buna məhəl qoymur. Sonda da qəzalar baş verir. Bu ilin 9 ay ərzində baş verən qəzaların statistikası açıqlanıb. Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumata görə, avtomobili hüquqsuz idarə edən şəxslər tərəfindən 99 yol nəqliyyat hadisəsi törədilib. Nəticədə 60 nəfər həlak olub, 73 nəfər yaralanıb. Rəqəmlər onu göstərir ki, aya ən azı 9 qəza törədilir. Halbuki müvafiq qurumlar belə halların baş verməməsi üçün mütəmadi xəbərdarlıqlar və çağırışlar edir. Baş Dövlət Yol Polisi İdarəsi avtomobilin sürücülük hüququ olmadan idarə edilməsi, yaxud nəqliyyat vasitəsini onu idarə etmək hüququ olmayan şəxslərə verilməsi kimi kobud qayda pozuntularının ağır faciələrə səbəb olduğunu bir daha xatırladır və sürücü intizamına bilavasitə təsir göstərən belə hallara qarşı hər kəsi birgə mübarizəyə çağırır. Unutmayaq ki, fərdi məsuliyyətlə biganə yanaşan şəxsin başqalarının həyatına da eyni tərzdə yanaşmayacağı sual altındadır. O ki, qaldı qəzaların baş vermə səbəblərinə müxtəlifdir, lakin nəticə eynidir. Yol nəqliyyat hadisələri hələ də can almağa davam edir. Ekspertlər təklif edirlər ki, qəza şəraiti yaradan və ya törədən şəxslərin cərimələnməsi, onların cəzalandırılmasıyla yanaşı sürücülərin maarifləndirilməsi istiqamətində də mühüm işlər görülməlidir. Dərslər sadəcə imtahana hazırlıq kimi keçirilməməlidir. Təhlükəsiz sürücü hazırlığı məqsədi ilə keçirilməlidir. Birinci qrup odur ki, həqiqətən də heç sürücü vəsiqəsi almayıblar. İmtahan filan vermir. Neçə bax vəsiqəli var. İkinci qrup adamlar oldu ki, hətta onlar da kifayət qədər çoxdur. Sadəcə sürücülük vəsiqəsinin etibarlıq müddəti keçir. Əslində həmin adamlar o sürücülük prosedurlarını keçiblər. Amma sürücülük vəsiqəsinin etibarlıq müddəti keçdiyinə görə onlar da sürücülük hüququ olmayan şəxs sayılırlar və statistikada sürücülük hüququ olmadan qəza törətmiş adamlar sayılırlar. Yəni, baxırsan ki, elə bir yerdə, elə bir sürətlə, elə bir manevr edir ki, heç vaxt bunu peşəkar sürücü eləməzdir. Sürücülərdən istənilən isə yol hərəkəti qaydalarına əməl etmələridir. Çünki hər bir sürücü məsuliyyətli olsa, gedəcəyi ünvana da rahat və təhlükəsiz çatacaq. Bu isə bizdən asılıdır, hər birimizdən, həm sürücülərdən, həm də elə sərnişinlərdən və piyadalardan. Ələkbər Salih, Sabir Şahbələdov, Telesər.